Güz günahlı. Dovşan yoldan bir güzgü tapdı. Güzgüdə özünü görüb elə bildi ki, şəkildir. Qəşəng bir şəkil tapmışam. Lap qəşəng! Deyə səsküy saldı. Ceyran güzgünü alıb baxdı. Doğrudan da gözəldir. Siz bir bunun buynuzlarına baxın. Lap mənimkini oxşayır. Gözlərinə söz ola bilməz. Canavar güzgünü qapıb aldı. Bər verin görü, deyə ceyranın üstünə qışqırdı. Canavar xeyli baxıb dedi. Gözəl olmağına sözüm yoxdur. Amma yırtıcı oxşuyur. O güzgünü ilana verdi. İlan baxıb dedi. Ay aman, məgər siz onun dişlərinin dibindəki zəhərə fikir vermirsiniz? Bu saat o hamını çala bilər. Meymun güzgünü ilanın əlindən qapdı və diqqətlə baxmağa başladı. Xeyli baxandan sonra qışqırdı. Ay, belə çirkin heyvanın şəklini hələ bir əlinizə də alırsınız? Deyib güzgünü tərəyə tulladı. Güzgü sındı. Hekayə də qurtardı. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın.